Salam hörmətli YouTube və TikTok izləyiciləri, sabahınız xeyir. Sizləri xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində daşqın inşaata yaxın çox bir məsafədə, təxminən belə deyim, 150-200 metr məsafədə 3 otaq, bir zal olan əla təmirli, bax belə bir həyət evdə demək mümkündür, ancaq mənzil deyirəm. Yəni onun səbəbi başqa cürdür. Hal-hazırda bax belə bir mənzil satılır. Qiyməti 53 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda deməli qapıdan giriş hissəsindəyim. Qapısı dəmirdir. Bax bura zalıdır. Zalın uzunluğu 7, eni isə 4 metrdir. Bax gördüyünüz kimi çox əla təmirlidir. Sənədi çıxarışdır. Yəni evin öz sənədi çıxarışdır. Asan xidmətdə alqı-satqıya gedən sənəddir. Bura isə bax belə bir yerdir. Yəni bura buradır. Bura isə hamamıdır. İstilik sistemi 5 minutkadır. 3 ədəd su bakı var. Bax bura deməli hamamıdır. Hamamı genişdir, 2-nin 2-yədir. Gördüyünüz kimi bu mənzil həqiqətən əla təmirlidir. Onu da deyim ki, bu mənzilin torpaq sahəsi yoxdur. Bax ona görə bu mənzil sözünü buna görə dedim. Bura isə mətbəxidir. Qarşıda gördüyünüz mətbəx mebeli evdə qalacaq. Bir də ki, mətbəx mebelinə aid olan bax bu deməli bax bu əşya qalır. Evdə qalan əşyalar yalnız bunlardır. Mətbəx hardasa 3-ün 4-ədir. Yenidən deməli zalını göstərirəm. Zalın uzunluğu 7 metr, eni isə 4 metrdir. Bax bura eyni zamanda qapısı dəmirdir. Giriş hissəsini göstərdim. 3 otaq, bir zaldır. Otaqlar 4-ün 5-ə, 5-in 5-ə, bir də 7-nin 3 yarımadır. Bura isə otaqlardan biridir. Bu otağın alt hissəsi badvaldır. Yəni bu otaq 4-ün 5-ədir. Bu cür də badvalı var. 2 qat kubiklə hörülüb. İndi isə ikinci otağa keçirəm. Bura isə 5-in 5-ədir. Bax belə bir təmirli mənzilin qiyməti 53 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bura isə üçüncü otaqdır. Dediyim kimi buranın uzunluğu 7 metr, eni isə 3 yarımdır. Bax belə bir mənzilin qiyməti 53 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Çox yaxınlıqdan 20, bir də ki 28 marşrutlar keçir. Ancaq bu avtozavod yoluna da bu belə deyim, mərkəzi yola çox yaxın bir məsafədir. Təxminən 150-200 metrdir. Qarşıda 2 ədəd su bakı görürsünüz. Bir də evin üstündədir. Sağda qapısı var. Bax o badval dediyim buradır. Bura isə bax belə bir qladovkadır. Belə bir mənzilin qiyməti 53 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bax belə, sizlərə uğurlar.